Özbekistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin layihəsi ilə bu ölkədə keçirilən Azərbaycan Mədəniyyəti və Ədəbiyyatı günləri çərçivəsində Azərbaycan Milli Məclisinin Mədəniyyət Komitəsinin sədri, millət vəkili Gənirə Paşayeva ilə görüş keçirilib. Tədbirdə Azərbaycan Mədəniyyət Mərkəzinin əməkdaşları, Özbekistanın elm-ədəbiyyat xadimləri, universitetin müəllim, professor və tələbələr də iştirak ediblər. Tədbiri giriş sözü ilə açan Səmərqənd Dövlət Universitetinin prorektoru Axmal Axadov, Səmərqənd Dövlət Universitetinin qardaş Azərbaycana olan sevgisi barədə danışıb. Daha sonra çıxış edən Özbekistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin direktoru Samir Abbasov iki ölkə arasındakı mədəni əlaqələrdən söz açıb. Millət vəkili Gənirə Paşayeva bütün iştirakçıları Azərbaycan nümayəndə heyət adından salamlayaraq, gözəl görüşün təşkili üçün təşəkkür edib. Tədbirdə Azərbaycanın bir sıra milli musiqiləri səsləndirilib. Sonda Komitə sədri millət vəkili Gənirə Paşayevanın müəllifi olduğu Qarabağdan doğan günəş, Xurşid Banu Natəvan, Qarabağ hekayələri, Türk ruhunun söz bayrağı, Əhməd Cavad kitablarının imza mərasimi keçirilib. Nəşrlər özbək tələbələrə hədiyyə olunub.